Ərəbətlik vətəndaş bir işgəzgəp qılğın kəlib atdı sizlə birlikdə. Bügünçü isə 2020-ci ilin 13-cü günü bu qılıdığın gəpimizdə məhz yuxarı qılış şeylərini görüb ötük. Məsələn, prezident Trampın advokatları arzı er şikayət qılıwatdı və arzı er şikayət qılış meydanları söhbərlərində nə tox sözlər qılıwatdı yuxarıda görüb ötdün. Şundaqla prezident Trampın növbətki evet saylam vəziyyətə bəhəbərgəndəki yuxarıdakı ağxərəyə yuxarıdakı notuq yazsəlikə bəyanatı elan qıldı. Mən əsasən qanunu qoğdurıram, Amerikada qanunu qoğdaymən dedi. İndi bunu keyinə hərəkətlərin ki, ifadəsi olandı, yox, bu nəsə birindigili olmaydı. Biraq hazır şunu dedi hesabda vətəndaş onondakı Joe Bidenin siyasətiki vədisi deyilməsinmi, yəki ifadəsi deyilməsinmi də ağxərəyə kirmədığa. And iç siyaset axıra girəndəki belgilənirdi, biraq jüngü qaradğan siyasətinin jübçü hazırkildik siyayətdə aşkarı oldu səbəb bu yerdəki jüngü qarətliğan boç elişni. Məsələn, prezident Tramp hökuməti dövrədə demişəm, boç elişni davamlıq tutmuram, dərhal bəkar qılmayımam dedi. Şundaqla səvdə elişini məhəm davamlaştırmam, bəkar qılmayımız dedi. Ende yani bu demek, avvalık hükümetlerin siyasetlerini devamlaştırmayız diyelikte. De yani şu da Tayvan siyasi şu. Hazır bu doğrudu torbetlerde haber geldiğiyle emez Tayvan siyasiye devamlaştırmayız. Ya ki yerim yolda toktayımız diyen gep oturgu çıkmadı. Bırak sizdek bizdek Adem'le hazır Joe Biden hükümetine iltica kılıp Prezident Trump devredeki Tayvan siyasını saklap kılıştık tipini biri vatıdı.

torpilimdir ya ki torpilim işleydi kan kanallar bu şu kanallarda hazır mı tuyuk bir haber gelip kaldı Prezident Trump hükümeti dem dedi ki bu ben kırıp anlayayım ben anlayıp ete tolu gülü etkisip bir işim mümkün vatandaşla hazır Tibet tacavuz kılınganı ya ki her bir kuç bilen İgellep elen rayon dediydin. önə prezident Trump hökuməti dedi, "ə prezident Trump özünün ağzından çıxdı" deyilən fərq yox. Mən kərib anladığım boyğanı ki, cavab verirəm. Mən sizlərə söyləyirəm, vətəndaşlar, biron 1992-90-ci -19. ildə, məsəl, Saboq Sovetlə yemirildikdən kən Amerika qoşmuş ştatlar Dövlət məclisi Tibet doğrusu qanun layihə məqulub, Tibet təcavüz qılınğan zaman tibbat tajovuz qilinmasdan burun mustaqil davlat edi mana shundoq so'zlarni hozir kitob daptarimda materialimda bor man sizlarga so'zlab qo'ygan shuni davomlastirsa bugun prezident tramp o'zgartmayli shu vaqtnii davlat majlisining siyosatini e'lon qildi degan gap vatandosh mana undan keyin sizga ma'lum bu yil o'n birinchi oyning o'n kuni dəhətənə görəlüğ uyğurlar dövlət qurğan, dövlət qurğan könə xatirləyib atğan pətdədə Amerika qoş muştatlarının dövlət işləkatı Mayk Pampyo təyvan Cünqonun zəminini əmasət. Əndə ikinci bulub bu qərar yəki bu fikir gəldi. Hə ana andəki yenə bir xəbər gəldi. Məsələn 1000 tənə Amerika ixport qıldığı paxta məhsullatları və paxta maddi boyumlarını Amerika'nın her kaysıca ilerideki tamojni idarelerinin Baykot Kolejine'ye tutup gelişe da karar çıktı Ya bu burun çıkan kararını hazır icra kıldığı anı oldu, bu bir haber. Şimdi işki Tayvan doğrusu da işbadi ketti, şimdi bu. E bir de ki 3-5 sene, hatta özgürlük buludu özgürlük olmaydı, gelgi üstüne bunu koyup duraydı. Tayvan, can konan zemin Ашы алт патмаллық базған білін, сәндәлгі ұрған дәк кептен әвәт әндәші. Әнділікті неме дейді, президент Трамп үйкемет ек, президент үзі тибет әр бе күчілі егелінген зімен дейді. Өнді нәвәт келді ме, Я ұйғырам. Бұны бізімі ұйғырла тоғырысызымы ішпады білдіренді, я ұйғырам. Bəzmi sözgəllik siyadərimizdə toxtamay, toxtamay bütün sözünü təkrarlayıb kəliyotuq. Uyğur dövlət qırdı. Amerika Qoşmuşt Əyalətlərindən bu qurulan dövlətləri, məsələn, ən axırda cömhüriyyəti 1944-cü ilin 12-ci ayının 11-ci ayının 13-cü günündə cömhüriyyətini etiraf qilishin biz iltijaq qıldıq, tələb qıldıq və ümid qıldıq.

5-ci ayın 6-cı günü Latviyadan Riga şəhərində yaltıcığını intayzor tarixi xatalıq idi. Şunu biz bu yerdə əsl kültürümüz deyildigən dövlət Uyğurunun dövləti dəl şu yaltıcığını və onun dən keyinki məsələn 45-ci ilin 8-ci ayının 14-cü günündəki Ross Xitay şərtnaməsi arxadaq Moskva tərəfindən imzalanan Xitayğa qoşul verdi. xitoyga setib berildi xitoyga tutib berildi moshu zimen 1 million 260 ming kvadrat kilo voy 960 ming kvadrat kilometr zm 1 million 960 ming kvadrat kilometr zimen xitoy tilida shinjab uyg'ur tilida mustamniki uyg'uriston ellik beshinchi 220-ci əsrin 55-ci illərindəki dərslik kitablarında Şinjan Uyğur Avtonom Rayonunun yar meydanı 1 milyon 960 min kvadrat kilometr. Bu şüsbələnd eğitimimiz məhzimin Uyğurunun vətəni. Uyğurlar yaşaydıqan vətən. Çəndamızmı bu zəmen Uyğurunun vətəni. Başqa xiyal, başqa gözqaraşlıq adamlar Özünüzə tutub alaqsız tutub aladığınız zaman geldi bu. Şunda tonun aql bilan fikr qilishning uguni, buzimən bu, bu tuproq, Uyg'urning zamini, Uyg'urning tuproqi, Uyg'urning vatanidir. Vatan demiş. Şunda hozir navbatda endi prezident Trump hukumatiga yana 40 kunda deylib yil oxirigacha deylib, yil oxirigacha deylib. Yəni qayitədən axıra giriş və seçim nəticəsindən qandaşlıq bağlı qaldı. Da Arlıqda Uyğurlar tərəfindən ifadə bildirişini hürmət qıləmiz. Prezident Tramp hökumətindən tələb qılmış hürmətli vətəndaş.